Hər vaxtınız xeyir olsun. Mən bugün hazırladığım belə bir 3D tortunu sizlərlə də bölüşmək istəyirəm. Xanımlara demişdim ki, baxış sayım çox olarsa sizlərlə 3D çətin tortları bölüşəcəm. Düzdür, baxış sayım o qədər də yoxdur. Ancaq xanımları qırmaq istəmədim. Əksəriyyət xanımlar yazdı ki, bir saat da olsa biz baxarıq. Budur ki, çəkib sizlərlə paylaşıram. Tortu axşamdan yığmışam. Xanımlar tort səhərə qədər özünü soyuducuda tutub. İndi isə kənarlarını kəsib. Artıq dikələri çıxardıram. Tort 30 diametrli formada hazırlamışam. Obşi tortun çəkisi 5 kilodur. Bu qayda ilə formaya salıram. Kəsirəm. Artıq bisküvitləri çıxardıram. Bura biraz deyəcək çəkilişlərdir. Nə qədər olmaya krem bisküvi tikələri ovalanır. Narahat olmayın. Səliqəli işləsəniz heç yer batmayacaq. Görürsünüz ki, məndə heç yer batmayıb. Artıq bisküvitləri götürüb, qalan kremlə yaxşıca yoğurdum. Kartuşka pirojnası kimi alındı. Onunla şir balasının üst hissəsini, alın hissəsini hazırlayıram. Plastilin formadadır. Çox gözəl yapışır. Sonra isə spatula ilə möhkəm-möhkəm içəri batırıram. Hər bir tərəf yapışsın deyə. Üzərini qanaşlayıram. Qanaşında reçept həmişə vurğuluyuram. Kanalımda var. Daxil olub izləyə bilərsiniz. Fərq etməz. Şokoladlı tün şokoladdan hazırlanmış qanaş və yaxud da ağ şokoladdan hazırlanmış qanaş. Əsas odur ki, qanaş olsun. Yağı keyfiyyətli, qanaş, şokolad özü də keyfiyyətli olanda çox tamlı olur. Bunu da nəzərə alın xanımlar. Ucuz yağın və yaxud da ucuz şokoladın heç bir keyfiyyəti olmur. Dadı da olmur. Qanaşı yüngül çəkirəm. Çəkərkən də spatlanı möhkəm tortun üzərinə basıram ki, biraz da yapışsın. Çopu yerlər səliqəyə düşsün. Onu da deyim ki, xanımlar, video çox uzun videodur. Çalışdım ki, sizə qısa formasında çəkim paylaşım. Nə qədər də desəz ki, bir saat, saat yarım da olsa baxarıq. Ancaq hər kəsin özünə görə vaxtı var. İstəyirəm ki, necə deyirlər, az olsun, naz olsun, baxış sayı yaxşı olsun. Axıra qədər də videonu izləyə biləsiniz. İkinci qat gördüyünüz kimi qanaşı çəkirəm artıq. Tort bərkiyəndən sonra. Çox da şumal etməyə ehtiyac yoxdur. Bir balaca şumallasanız bəsdir. Çünki üzərində də drezdə ilə çox işləyəcəyik. Bütün çopu yerlər örtüləcək. İndi isə şəkər xəmiri örtürəm tortun üzərinə. Digər videolarımda çox demişəm ki, 2-3 mm qalınlığında. Bu dəfə isə 6-7 mm qalınlığında olmalıdır. Çünki drezdə ilə örtərkən yırtılmasın deyənə. Drezdə ilə möhkəm çəkirsiniz, xanımlar. Onda şəkər xəmiri yırtıla bilər. Odur ki, bir balaca qalın olsa daha gözəl olar. Əlimlə şəkilə salıram. Sonra isə yenidən ütü ilə bir balaca ütüləyirəm. Çox da ehtiyac yoxdur. Yenidən burun ağız hissələrinə drezdə ilə biraz da çəkib formaya salıram. Sonra isə şir balasının üzərinin üst hissəsində olan mexi çəkməyə hazırlaşıram ki, bir balaca mexi oxşasın. Əvvəl istədim kənarlarındakı artıq şəkər xəmiri qalsın. Sonra isə belə qərar aldım ki, çıxardım, təzədən mexi hazırlayım. Burnunun kənarlarında drezdə ilə formaya saldım gördüyünüz kimi. İndi isə mix hazır çəkirəm.
Yani dediğim için video çok uzun videodur. Biraz təmkin, səbir isteyen bir tortdur. Onu da deyim ki, təmkinlə, səbirlə nə hazırlasanız daha gözəl olar. Bu da çox səbir isteyen bir tortdur. Artıq süv vaxtıdır xanımlar. Hava açılıb. Tortu soyuducuya qoyub bir neçə saatdan sonra çıxartsam. Üzərində mixi alındıra bilmərəm. Odur ki, qərar aldım ki, axıra qədər işləyim. Qulaqlarını hazırladım, qurumağa qoydum. Kənar hissələrinə belə bir saslar yapışdırdım. Lap alt hissəsini çox da itirməyə ehtiyac yoxdur. Onsuz da üzərinə bir neçə qat da gələcək. Yetər ki, formaya salın, səliqəli olsun. Budur kulaklarını yapıştırdım ve kenarına da yeniden 2-3 kat geçmişim. Yine de azdır, yine de bir neçə kat da sas gelecek. Direz ile möhkəm içeri batırmak lazımdır ki, sas forması o görsənsin, quraq formada kalmasın. Belə bir pələng balamız alın. Pələng yox, daha doğrusu şiir balası. Üzürlü hesab edin. Çünkü pələng biraz qaralı sarılı olur. Bizdə isə şiir balasıdır. Müştərim ağ şiir atmışdı, sonra fikrini dəyişdi. Dedi, rəngini dəyişib qəhvəyi rəngli edin. Hər bir tərəfinə nə qədər çox iz qoysanız daha gözəl olar. Demək olar ki, şir balasının sifət hissəsi artıq hazırdır. İndi isə keçək aeroqrafla rəngləməyə. Qəhvəyi gedirəncə biraz spirt katıp aerografa töküb onunla rəngləyirəm. Aerograf işləmək daha rahatdır. Səliqə ilə hər bir tərəfinə püskürürük. Əvvəlcə ağ kağıza biraz vururuq. Birdən-birə vurmaq olmaz tortun üzərinə. Çopur qalar. Odur ki, əvvəlcə biraz kağıza vururuq aerografı. Sonra isə tortun üzərinə. Aerografda şirniyyat ləvazimatları mağazadan əldə edə bilərsiniz və yaxud da internet mağazından ala bilərsiniz. Xahiş edirəm xanımlar, hər birinizdən qiymətlə bağlı yazmayın. Hər dəfə deyirəm, hər şəhərin, hər ölkənin özünün qiyməti var. Hər şirniyyatçının da özünün şirniyyatlarının qiyməti var. Əgər şirniyyatçının əl qabiliyyəti gözəldirsə, qiyməti də biraz baha olur. Yox əgər əl qabiliyyəti zəifdirsə, qiymət də dadından asılı olmayaraq qiymət də düşür. Görkəm də önəmlidir. Belə bir şəkər xəminə şarik eləyib göz hissəsinə qoydum. İndi isə qara gel rənglə gözün kənarlarını formaya salıram. Qara rəngi də yenə də deyirəm, şirniyyat ləvazimatları mağazadan ala bilərsiniz. Mən işlətdiyim qara rəng İtalika firmasındır. Çox da mükəmməl bir rəngdir. Alın, siz istifadə edin. Şir balasının bu hissələrini də çəkdim. Onu da qara rənglə çalışıram ki, ideal bir formaya salım. Onu da deyim ki, müştərim çox bəyənib.
Adətən mən sevmirəm öz işlərimi möhkəm-möhkəm bəyənəm. Odur ki, bu videomdakı tortu həqiqətən də özüm də çox bəyəndim. Bunun üzərində işləmək mənə də çox zövq verdi. Düzdür, dediyim kimi çox çətin tortdur. Ancaq çox da xoşagəlimlidir. İşlədiyinizə baxırsınız ki, bu mənim öz işimdir. Budur, burun hissəsinə belə bir qəhvəyi rənglə şəkər xəmiri yapışdırıb, sonra isə onu da formaya salıram. Tünd qəhvəyi rəngdir. Artıq demək olar ki, tortumuz hazırdır. Əgər videomu bəyəndinizsə, fikirlərinizi bölüşərək kanalıma dəstək olsanız, çox məmnun olaram. Allaha əmanət olun. İnşallah yazdığınız bütün suallara vaxt tapan kimi hər birinə cavab yazacağım. Qulaq hissəsində gördüyünüz kimi bir balaca tüntləşdirdim. Bu da bu tortumun da yekununa gəlib çıxdıq. Allaha əmanət olun. Yeni videolarda görüşənə qədər. Hələlik.